İzləyicimizdən belə bir sual gəlib. Xəstə polipektomiya cərrahi əməliyyatı olunub və histoloji cavab SIM1 aşkarlanıb və xəstəyə cərrahi əməliyyat, uşaqlığı xaric olunması cərrahi əməliyyatı təklif olunub. SIM1 uşaqlıq boynunun patologiyasıdır, displaziyanın ən yüngül dərəcəsidir və çox hallarda iltihabi xəstəliklərdə, virus mənşəli zədələnmələrdə, hətta bəzi hallarda bir sıra hormonal xəstəliklərdə də rast gəlinən bir patologiyadır. Və bu patologiya mütləq ki, uşaqlıq boynunun digər müayinələrlə birgə dəyərləndirilir. Yəni, əgər uşaqlıq boynu kolposkopik müayinəsində nəzərə çarpan, ciddi, gözlə görünən patologiya aşkar olunmayıbsa, papilloma virusu əgər yüksək onkogen tiplər xəstədə aşkarlanmayıbsa və müayinə nəticəsində ancaq SIM1 patologiyası aşkarlanıbsa, belə bir durumda xəstə dinamik nəzarətdə saxlanılır. Yəni, SIM1 patologiyası çox hallarda geri inkişaf edən bir patologiyadır. Xəstəyə iltihab əleyhinə müalicə apardıqda, mikrofloranı normallaşdırdıqda, hansı ki, bu patologiya növbəti müayinələrdə heç aşkarlanmaya da bilər. Yəni, bu patologiyaya görə xəstənin cərrahi əməliyyat olunması, xüsusilə də uşaqlığın tam xaric edilməsi tam səhv yanaşmadır.